Salam dostlar, biz bu gün qərara gəldik ki, Ağşəhərdə Evropeyka adlanan priuslar haqqında bir çəkiliş eləyək. Şəhərin ən baxımlı və ən gözəl priuslarından biri hal-hazırda mənim yanımdadır. Və mən bu gün sizə Evropeyka priuslar haqqında danışacağam. Hal-hazırda Ağşəhərdəyik və mən sizə çox rahat deyə bilərəm ki, bu Prius çox gözəl və həqiqətən kifayət qədər pul xərclənmiş bir maşındır. Ancaq maraqlı bir fakt deyim sizə, bu Priuslar ümumiyyətlə yağ yemir. Yəni Evropeyka modellər digərlərindən fərqli olaraq bu Priuslar ümumiyyətlə yağ yemir. Və kifayət qədər qənaətçildir. Ay, hara getdi? Ay, nə yapayım? Maşını oğurladılar. Ay sən nə?